Первый вице-президент Азербайджана Мехрибан Алиева поделилась на своей официальной странице в Инстаграм кадрами из поездки с президентом Ильхамом Алиевым в Кельбаджарский и Лачинский районы. В публикации первого вице-президента Мехрибана Алиевой говорится: «Дорогие соотечественники, наши поездки в освобожденные от оккупации районы продолжаются. Сегодня мы побывали в Кельбаджарском и Лачинском районах. С большим удовольствием делюсь с вами кадрами нашей поездки. С глубоким уважением и любовью, ваша Мехрибан». Kəlbəcərin gözəl mənzərəsini çəkir və yol boyunca Azərbaycanın gözəl təbiətini seyr edirik. Əminəm ki, bu kadrlara baxanlar üçün də çox maraqlı olacaq və artıq Kəlbəcərin meşələri də görsəndi. Bildiyiniz kimi Kəlbəcərin çox şükür təbiəti var. Dağlar, dereler, meşeler. Bakın bu dağıntılara. Ermeniler Kəlbəcəri terk ederken ve buraları dağıdıblar. Bütün binaları, su elektrik stansiyalarını, hamısını dağıdıblar. Ve bu dağıntılar Ermeni vəhşiliyinin növbəti təzahürüdür. Tərəfindən dağıdılmış evlər. Bura Zallar kəndinin ərazisidir.
Çamışlı kendi, burada bizim enerji infrastrukturumuz yaratılıp ve bu yüksek gerginli hatlar bu yakınlarda çekilip. Asfalt yolunu da ermeniler çekipler Basarkeçer'den Kəlbəcərə'e gitmek için Laçın dəhlizine alternatif bir yol çekmiştiler. Görün, özel de yoldu. Şimdi biz bu yoldan istifade edirik. Ve bu yol çekilende Azerbaycan tarafı buna ciddi itiraz etmiştir. Deyirdik ki buna yol verme olmaz. Bu ermənilərin məskunlaşma siyasətinin bir hissəsidir. Ancaq bizə eşidən olmadı. Nəticədə biz gəldik, bayrağımızı qaldırdıq, düşməni qovduq torpağımızdan və indi bu yoldan istifadə edirik. Ermənilər isə bu yoldan məhrum oldular. Ona görə bu yolu da hərbi qənimət saymaq olar. Üçüncü yolu da onlar Cəbrayıldan salmak istediler. O da yarımçıq kaldı. Onların arzuları onların gözlerinde kaldı. Bizim evler ermeniler tarafından dağıtılmış Azerbaycanlıların evleri. ...30 il ərzində ermənilər bizim torpaqlarımızı ancaq istismar edirdi. Təbii sərvətləri talayırdı, evləri dağıdırdı, sökürdü. Sonra da deyirdi ki, bura erməni torpağıdır. Erməni torpağı bura heç vaxt olmayıb və bundan sonra heç vaxt olmayacaq. Bu Azərbaycan torpağıdır. Biz Azərbaycanlılar torpaqların sahibləri qayıtmışıq. Düşməni torpağımızdan qovaraq, düşmən ordusunu məhv edərək, qəhrəmanlıq, fədakarlıq göstərərək qayıtmışıq. Kəlbəcər 1 su elektrik stansiyasının yerine gelmişik.
Burada Kəlbəcər yarım stansiyasıdır. Qısa müddət ərzində, cəmi 6 ay ərzində inşa edilib. Və Kəlbəcəri elektrik enerjisi ilə təmin edəcək. Laçın rayonuna gedirik. Kəlbəcər şəhərinə sonra gedəcəyik. Yolumuz Laçın rayonudur. Hava limanının təməli qoyulacaq bu gün. Bu yol təzə yol. Laçın yolu da yeniden tabii ki kurulacak en yüksek seviyede ve indice temeli koyduğum tünel, her iki tünel bu yolu daha da rahat edecek. Bu da Sovet vaxtında inşa edilmiş meşhur tüneldir ve burada gösterilir. 58-ci ildə inşaatı başlamışdır. Uzunluğu cəmi 200 metrdir. Bizim isə inşa edəcəyimiz tünellər 11 kilometr, 5 kilometr. Bugün Azərbaycan buna qadir. Bu isə köhnədən qalan Kəlbəcəri Laçını birləşdirən yeganə yoldur. Işıqlandırılıb ve ermənilər Kəlbəcər ve Laçını tərk edərkən bu tuneli partlatmaq istədilər. Görün nə qədər bu adamlar məkirli hisslərlə yaşamışlar. Baxın bu hissiyə, buranı partlatmaq istədilər. Amma alınmadı. Qaça-qaç idi. Tələsindilər. Aracı babayı.
Bu baldır, bəli bu baldır. Kəlbəcər baldır, əsl kəlbəcər baldır. İcazə verseydiniz bunlardan sizə 2 dənə hədiyyə verərdim. 2 dənə çoxdur, yox. Yox, 1 dənə bəsdir. 1 dənə bəsdir Kəlbəcər balından da biz dadaq. Hazırdır da bu. Hə, bəli, bəli, hazırdır artıq. Bu köptüğüm öyle yakışırdı. Yakışırdı yok. Birinci köptüğüm yakışırdı. Daha yakışırdı. Yakışırdı. O birinde başka yeşilden taparım. Yo yo biri bəsdir. Bir tane bəsdir. Bir tane bəsdir. Rob eləməzdir. Yo bize değmez. O bilir ki biz kimiz. Bizden başka arıçılar var da. Var başka bir arıçı. 5 arıçı. Ondan sonra da pilot lahiye kimi 5 arıçı geldi. Ondan sonra da demeli başka arıçılar geldi. Bu bir tane de çıkardı. Yok yok bəsdir. Orada karı da ayrı mühürü olmadı. Ona göre istedim. Tam böyle. Yok öyle bu kifayetdir. Ay Ali ben eleme eleme eleme. Ali hareket eleme. Gel birlikte şekil çektirelim. Sağ ol. Sağ olun, teşekkür ederim. Teşekkürlere ki onları kaytar hocam. Ben orada gördüm. Şöyle doğurdu. Biz inanırdı. Ona göre ki biz size inanırdı. Halkımıza inanırdı. Şehitlerimize inanırdı. Bizim tesadüfatın bu iki mahkumunun 20% şehit ailelerine yönelecek. 5 yıl müddetine biz inanırdı. Çok yakışık. Yəqin ki, geçtikçe genişlendirəcək. Yəni, genişlendirəcək. Çünki Kəlbəcər, tək Kəlbəcər yox, ümumiyyətlə işğal altından azad olunan torpaqlar arıçılıq üçün böyük yem bazası idi. Və ermənilərin böyük təsərrüfatları var idi burada və burada ixracla məşğul idilər. Sovet vaxtında da arıçılıq. Bəli, Sovet vaxtında arıçılığında olub Sovet vaxtında arıçılıq. Və Sovet İttifaqında Kəlbəcər bağlının adı çıxmışdı. Yəni, bu adı inşallah özünə qaytaracaq. Artık müstəqil Azərbaycanın bir ermənilər qanunsuz işlər çox görüblər. Həm təbiətini bizi məhv ediblər, istismar ediblər. Köşümüz buradadır, ata babalarımızın köşü buradadır, atamın qəbri buradadır. Kəlbəcərdə bir erməni yaşamayıb, tək bir erməni yaşamayıb. Bilirəm, heç var. Amma sonra Kəlbəcəri özünküləşdirmək istədilər, adını dəyişdirməyə çalışdılar. Biz də gəldik, dərsini verdik, torpağımızı. Geri aldık. Çok sağ olun. Teşekkür ederim. Sağ olun. Sağ olun. Uğurlar size. Sağ olun. Sağ olun. Çok sağ olun. Bütün kohum kardeşlere salam. Sağ olun. Bu halkımızdan eksik etmesin. Sağ olun. Kəlbəcər şəhərinə yaxınlaşırıq. Bir neçə dəqiqədən sonra Kəlbəcər şəhərində olacağıq.
Buradan çıkanda da o binaları da yandırıp söktüler. Vakt değişir ama Ermeni faşizminin eybecer sifeti değişmiyor. 90'lı yılların evvellerinde bu torpağları işgal ederken bizim şirketlerimizi dağıtmıştır. Ve 2020. yılda biz bunları buradan kovanda da gene gitti. Ağaçları kesip yandırıp binaları dağıttılar. Kərbəcər şəhəri burada. Yolun sağında da, solunda da bir dənə də salamat bina yoxdur. Baxmayaraq ki, Kəlbəcər rayonunda ermənilər, onların bir hissəsi qanunsuz məskunlaşmışdılar. Ancaq azərbaycanlılara məxsus olan evləri yerlə yeksan etmişdilər. İndiki Kəlbəcər şəhəri bax budur. Şəhərini də, kətləri də yenidən quracaq. Bütün evlər dağılmış vəziyyətdə. Bax. Sağda da. İndi də biz isti suya gəldik. İsti su Anadolyasının dağılmış görüntüleriydi gözümüzün önünde. Vahşi düşmən buranı da söküb. Yani İspanca sülh demek. Yani bu abide sülhü terennüm edirdi. Vahşi düşmən bunu da söküb. Onu da söküb, o binanı da söküb, her tarafı söküb. Şimdi biz yeniden bütün bu yerleri bərpa edəcəyik. Yeniden hayat qayda.
yok. Orada mı var? Ha? Darlarla Kelbecer yaylaklarına kaydıklar. Hem arıçıları hem heyvandarlıkla meşgul olanları biz kaytarmışız. Artık görürsünüz onlar meşgullaşıklar. Boyunlarında bak burada otarırlar. Ve bu enene de berpa edilir. İşgaldan evvel heyvandarlar hemşe buna gelirler ve bizi salamlıyorlar. Biz de onları salamlıyoruz. Hoş gelirler öz vatanına. Подпишитесь на наш канал Budra News и будьте в курсе всех событий.